Salam, xoş gördük əziz və hörmətli izləyicilərimiz. Biz bugün Xəzər rayonunun Binə qəsəbəsi Sütülük savxozundayıq. Şikayəti Ramazanov Rövşən Əlimusu oğlunun kirayə qaldığı ünvandayıq. Salam Rövşən dayı. Salam. Buyurun, şikayətimiz nə ilə bağlıdır? Şikayətimiz bizim fermer təsərrüfatının torpağı ilə bağlıdır. Biz 1988-ci ildə ailəvi, anam, qardaşım, mən ailəvi olaraq həmin kooperativi açdıq və həmin kooperativdə böyük fəaliyyətlərimiz oldu. 94-cü ildə ASTV 1-lə çəkiliş gedib həmin fermer kooperativdə qaçqınlar məskunlaşıbdır. İcra hakimiyyətində o çoxda olublar. 32 ailə məskunlaşıb 92-ci ildə orada. 94-cü ildə çəkiliş olubdur. Bunlar hamısı çəkilişdə var. 96-cı ildə həmin kooperativin bazasında fermer təsərrüfatı yaratdıq. Həmin fermer təsərrüfatında 7 hektarda əlavə 2 hektarın üstünə gəldi, 9 hektar. 2007-ci ilə qədər fəaliyyətimiz olan müddətdə, 2007-ci ildə Azərsim Holding tərəfdən həmin ərazi hasarlandı. Hasarlandı və bizə giriş-çıxış hər tərəfdən qadağa qoyuldu. Qadağa qoyuldu, məhkəmələr getdi, yoldaşım da beləncənə ağır vəziyyətdə olurlar, məhkəmələrdir, bizi nə bilim, bir acizə içməli suyu içəri buraxmaq qeyri-mümkün idi də, elə qonşulardan vedrə ilə daşımaq, yəni elə bir qadağa qoyuldu ki, nə giriş, nə çıxış, ancaq bax belə də bir bağlı bir ərazidə saxladılar bizi, 11 il, 11 il sürünlərindən sonra 2018-ci il 30 noyabrda gəlib icra məmurları tərəfindən hədələndik. Yəni ki, ailəmizi, qızlarımı, 6 evladım var, həddi buluğa çatmış, 4 qızım var, 2 oğlum var. Oğlumun biri təxriyə olunubdur, əskərlikdən təzə gəlibdir. Elə bir oğlum işləyir, yəni heç özüm də yəni, işləmirəm. Qızlarımı, məni, oğlanlarımı hədələdilər ki, yəni ki, ərazini boşaltmasaz, yəni, siz dəlxanaya, yəni, qız uşaqların dəlxanaya şey qoyulacaq. Yəni, məcburiyyət qarşısında vəhşi cəsinə, elə yataqdan yoldaşımı sürüyüb çölə çıxardıblar. Yəni, bunlar hamısı orada çəkilmiş telefonla kadrlarda var. Vəhşi cəsinə beşlərimiz çölü çöktülər. Evimizi boşaltdılar, yəni evdən tərtəmiz yükümüzü çıxardıb, bura gəlib kirayə yığıldıq. 3 aydır da burada kirayədə yaşayırıq. Elə bundan ibarətdir. Yəni, yaşadığınız evdən sizi çıxartdılar və sizi kirayə qalmağa məcbur etdilər. İndi hal-hazırda yaşadığınız bir neçə illərdir ki, artıq bir növrəsini tökdüyünüz evi söküb. 30 il yaşadığımız evi Bəli. Dişimizlə, dırnağımızla, zulümlə, hər banklardan, nə bilim, burada var hamısı kvitansiyalar, banklardan kredit götürmüşük. Bugünkü gündə Azərsim Holding məhkəmələrə iddia qaldırıb ki, Binə bələdiyyəsindən alınıb həmən ərazi. Donuzçuluğun ərazisidir. Necə donuzçuluğun ərazisi ola bilər ki, həmən ərazi bizim adımızadır. Həmən fermer təsərrüfatının sənəti, peçatı hamısı bizim adımızadır. Ailəvi bizim adımız olub 88-ci ildən. Yəni, bugünkü gündə elə bil ki, məhkəmələr də onların sözünü deyir, nüfuzlarına qatlanır, icra da onların nüfuzlarına qatlanır. İcradan hansısa bir məmuru buyuranda ki, gəl orada iki kəlmə məhkəmədə sözü bir de heç biri gəlmir. Bir dənə bizim müraciətimiz prezidentimizə, bugünkü gündə mən məhkəmələri də hamısını mən elə bil ki, bir yox vəziyyətdə sayıram, hamısı pula satılmış adamlardılar. Nüfuzların satılmış adamlardılar. Bir dənə mənim prezidentə müraciətim budur ki, özünə İlham Əliyev cənablarına, xanım Mehriban Əliyev cənablarına müraciətim budur ki, bugünkü gündə bizim dişimizlə, dırnağımızla saxladığımız 30 il bu uşaqlar hamısı oradan anadan olubdur. Yəni ki, bu bir zulüm orada da, elə bir ki, bir nemes tutsaq saxlayıb da, elə bir şərait olub orada. Bu 11 il ərzində onu bizə çəkdiriblər. Yəni ki, bugünkü gündə haqqı düzü bir dənə mən tanıyıram, İki nəfəri ki, haqqı düzü deyən bir prezidentimizdir, bir də onun xanımı. Müraciətimi eləyirəm ki, bizim haqqımızı halallıqla alınıb verilsin. Ki, mən başqa yerdə təsərrüfatımı açım, fermamı
düzəldim. Yəni ki, əvvəlki vəziyyətimizi bərpa eləyək. Yəni o yaşadığımız evdə nə ilə məşğul idiniz? Yəni təsərrüfatda. Həmin təsərrüfatda hardasa bir 20 baş iynə idi, 80 baş qoyun idi. 4 dənə 100 metr uzunluğunda, 12 metrində parnik idi. Yəni bunlar hamısı çəkilişdə öz əksini tapır. 94-cü ildə çəkiliş olub orada, qaçqınların necə məskunlaşmağıdır. 92-ci ildə onları elə bir vəziyyətdə getdi, yığdı, gətirdi ki, Xocalı qaçqını idi, şəhid ailəsi idi. Bunlar hamısı bugünkü gündə, yəni ki, 92-ci ildə qeydiyyatda olublar icra hakimiyyətində. Hansı ki, indi bugünkü gündə heç mənim üzümə baxmaq istəmirlər, heç bu sənəti təsdiq eləmək istəmirlər, verdikləri sənəti. O sənəti ki, hansı ki, 88-ci ildə alıb, elə 88-ci ildən də fəaliyyətimiz olub, həmən təsərrüfatda. 80-ə qədər fəhləmiz olubdur. Elə o ərazidə, həmin ərazidə yaşayan sakinlər olublar. 32 qaçqın ailəsi olubdur, hardasa bir 120 nəfər. Onların sonra hamısını rəhmətli anam məskunlaşdırıbdır, evlə, eşiklə təmin elətdiribdir. Yəni, gücü çatan kömək eləyibdir, hər birinə olunubdur. Yəni, belə də əkin biçin olub. Yoldaşımız yerdə yaşa xəstəsi, xəstəliyi nə ilə bağlıdır? Xəstəliyi ürək... Ürəyi ilə bağlıdır, iki dənə damar tutulmasıdır. Yəni, bunda elə bu həmən vaxtı ki, biz oradan çıxardan vaxtı, onlar da gəldilər, gördülər ki, belə ağır vəziyyətdə sistemi, qolunda sistem elə qala-qala elə də çıxartdılar çölə də, bir vəhşi kimi. Elə bir insan kimi yox, vəhşi kimi. Azərsim öz nümayəndələrini töküb, hədələtdiriblər bizi. Neçə də orada hədələtdiriblər. Axır-axırda da dedilər ki, ya uşaqları bir dəlixanaya basacaq, ya da verdiyi məhkəmənin kağızına qol çəkməlisən ki, qol çəkdi. Yəni, elə bir vəhşi kimi çıxartdılar bizi. Yəni, bütün o qonum, qonşu hamısı gördü də. Yəni, elə bir çıxarışı mən gözləmirdim. Bugünkü gündə, ancaq bugünkü gündə elə mənim gənə bir nazirətim elə bir dənə prezidentimiz adı ki, bizim dişimizlə, dırnağımızla saxladığımız da torpağı, mülkiyyətimizi, yəni, layiqincə torpağımız alınsın, verilsin bizə. Yəni, haqq düz yerin tapsın. Kağızlar haqqında bizə deyərdiniz, bunlar nə sənədlərdir belə? Bu, həmən təsərrüfatın sxemidir, halıdır ki, həmən indiki Azərsin... Yəni ki, məhkəmələrdə iddia qaldırdı ki, donuculuğun ərazisidir. Bax, bu həmən ərazidir ki, burada göstərilir. Bəli. Bax, bu qırıq-qırıq xət ki var, burdan belə donuculuğun ərazisi olub. Bax, bu boş yer bizim ərazi olubdur. Əzbəyun DP çatı burada təsdiqi. Bu da bizim, bax, 2 hektar 88-ci ildə açdığımız təsərrüfatın qeydiyyat olunan yeridir. 2 hektar. Sonra 96-cı ildə fermer kooperativin bazasında 7 hektar əlavə üstünə gəlmək şərti ilə fermer təsərrüfatı açılıbdır. Bu da anam rəhmətə gedəndən, dünyasını dəyişəndən sonra notariusdan mənə verilən kağızdır ki, vərəsəliyikdir ki, yəni ki, hüququ mən daşıyıram ki, qardaşım davernis verilibdir, yəni hər bir məsuliyyət mənim üstümdədir. Məhkəmə olmaq şərti ilə, yəni hansısa bir kompensasiya verilmək şərti ilə bütün hamısını, yəni ki, mən icra edə bilərəm. Bu da həmən mülkiyyətin şəhadətnaməsidir. Burada peçatı deyə, Əzizbəyov rayonunun peçatı. Burada yazılmış Atpam ilə rəhmətli anamın adına olan təsərrüfatlı deyə burada göstərilir. Bu da həmən sərəncamdır. Hansı ki, Əzizbəyov rayonundan verilibdir. Görürsünüz. Arxivdə olan sənəddir, bax, arxivdir. Məhkəmə arxivdən sənəd istəyir. Gedib arxivdən sənəd gətirir. Deyir, yox, deyir, bizə bu bəs eləmir, deyir, 7 hektara sənəd. Hansı 7 hektardan danışa bilərik ki, hansı ki, bugünkü gündə icra hakimiyyəti sərəncam verib fermer təsərrüfatına. Fermer təsərrüfatında da şəhadətnamədə yazılıb ki, mülkiyyət xüsusi 7 hektar ərazi fermer təsərrüfatının istehsalına, yəni kənd təsərrüfatı malların istehsalı üçün verilir. Yəni, bugünkü gündə icra verdiyi öz sənəti heç birini təsdiq eləmiş. Nə nümayəndəsi gəlir, nə heç biri məhkəməyə gəlməyibdir, çağırılıb da, gözlənilib də, heç biri gəlməyiblər.
Yani bugünkü gündə icra verdiği torpağı bizə, yani öz halal zəhmətimizlə, əziyyətimizlə, yani bu uşaqların orada boya başa çatmağı, orada anadan olublar bu uşaqlar hamısı. Bu yaşa qədər, bu 30 ilə qədər orada çəkdiyimiz zulmü, əzabı, əziyyəti bir Allahımız görübdür. Yani bugünkü gündə o şəraitdə bizi çıxartmaq, nə bilim, bir dəhşət idi. Bunlar hamısı o telefon çəkilişində öz əksini tapır, göstərilir. Yəni sübutlarınız var? Var, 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 var. Artıqlaması ilə var. Məhkəmə... Niyə vermişsiniz mi məhkəmə? Xəzər rayon məhkəməsinə müraciət elədi. Əkram 2010-cu ildə Fatma xanım aparırdı işi. Xitam verildi işə. 2015-ci ildə Əkram Qəhrəmanov cənabları məhkəməsi baxdı. Onların xeyrinə çıxartdı. Necə deyim, bir satılmış məhkəmə kimi, belə deyərəm mən. Çünki arxivi olan sənəti ki, bir məhkəmə ki, yəni təsdiqin tapır budur. Bax, sərəncam arxiv. Bu sənətin əsli arxivdən çıxıb. Arxivdən bax, çıxarılan sənətdir. Bugünkü gündə məhkəmə istəmir bu sənəti tanısın. Hansı məhkəməyə biz gedib müraciət eləyək, kim eləyək? Bir göydə Allahımızdır, bir prezidentimiz ancaq sözümüzü deyə bilərik, başqa heç kəsə. Yəni, heç bir məhkəmə istəmir bu sənətləri tanısın. Ancaq onların nüfuzuna qatlaşıblar. Hara gedirlər, onların elə bir ki, nə bilim, qabaqlarında baş ayıb diyanıblar. Bizim sözümüzə kimdir baxar? Bizi ancaq süründürüblər. Bax, bu 11 ildə məhkəmələrdə sürünmüşük. Varımızı, yoxumuzu, maşınımı, evimi, torpaqlarımı, hamısını satdırıblar. Bax, beləncənə lüt bir vəziyyətdə çıxardıblar məni oradan. Vəkillərə xərclənən pul, nə qədər vəkil ortalıqda gəldi, xərclənən pul, hala-hala xoşları, mən demərəm, düşmanıma da bugünkü gündə mən can sağlığı arzulayıram, hala xoşları. Yəni, bu 11 ildə ancaq mənim qazandıqlarımı əlimdən çıxardıblar, özümü də bax, bu vəziyyətdə çölə salıblar, bax, belə olur. Bundan bağlı arası müraciət eləmişsiniz? Deyə, ali məhkəməyə müraciət olunubdur, hələ məhkəmə gedir, o məhkəmə də bilirəm onların sözünü deyəcək. Bugünkü gündə ancaq bir dənə mən prezidentə müraciət eləmək istəyirəm, xanımına müraciət eləmək istəyirəm, o da bir anadır, o da bir atadır. Bax, deyə, bax, yoldaşım bu vəziyyətdə, uşaqlarım evləndirməli, köçürülməli qız uşaqlarım, bizi bir manatsız, bir manatsız çıxartsan tökçələ, bunu Allah götürər göydən. Axı, Allah baxır. Hamısı namaz qılan uşaqlardır. Bunlarla, bax, necə olsun, mən qurban olma Allahım, mən yolundan çıxa bilmərəm. Ancaq belə bir Allahsızlığı, ancaq elə bunlar elə bil ki, Yezitdən qırılmadılar, Ermənidən qırılmadılar. Mən nə deyim axı bunlara, bunlar nə bilim, bir şərəflərini itirmiş bir adamdır. Ancaq bir vəhşi, mənim bizim ərazidə olan kirayə verdiyimiz insana gətirib 10 min veriblər ki, bu olubdu 2007-ci ildə, 10 min veriblər, həmən adam bu dəqiqə bizdən yuxarıda yaşayır. 10 min verdilər, çıxartdılar, Eyvaz adı, hansı ki o sənə... Haqların nədir, Eyvaz? Eyvaz. Eyvaz ailəsi ilə 10 min manat pul verildi, çıxarıldı oradan ki, yəni sən evi boşalt. Həmən evdə hansı ki, bizə aid idi, oradakı olan bütün o tikillər hamısı bizə aid olub, təsərrüfatımıza aid olub. O Sokardan, Azərsun. Azərsundan gəlib sizi çıxardan adlarını... Adları deyəndə ki, onların bir adamda öyrək, o qədər nümayəndələri var, gecə maşınla gəlib hədələməkləri, yəni çöləçi bayrəz bizi çıxmaq bilirsiniz başqa cürə, onlar bir başqa bir abahaba yaradırlar orada. Yəni ki, bugünkü gecədə hər şeyi biz pullan ala bilərik. Ala bilərsən, ancaq Allahımı ala bilməzsən mənim əlimdən, qurban olma Allahıma. Bugünkü gündə sən eləncinə, qazandığın eləncinə haramdır o. Mən o yerin haqqını halal eləmirəm, haram da o yer. İndi sizin hal-hazırda yaşadığınız ünvan ki var idi, orada yaşayırdınız. İndi həmin yer boşdur mu, yoxsa yerində nəsə bir tikili var? Yox, həmən bizim fermamızı orada uçurdub, dağılıblar, evlərimiz uçurdub, dağılıblar. İki dənə 70 metr uzununda, 12 metr enində iki dənə töyləmiz var idi. 2007-ci ildə bir dənə töylə söküldü. 5 metrə qaldı hasardan içəri, qalan o tərəf hamısı qaldı bayırda, söktülər, dağıtdılar, üstündən hasar çəkdilər. Darıq mindi, sizə deyir, kompensasiya veriləcək, belə də alladı-alladı da, bizi yalan danışa-danışa. Sonra indiki, bugünkü günə qədər orada qalan 70 metr, deməli, heyvan töyləsi idi, 4 dənə yaşayış evi idi, hamısı sökülüb dağıldıblar.
Yəni ki, bir bərbad vəziyyətdədir. Heç materialı oradan qoymayıblar çıxartmağa. Yəni materialın çox hissəsi orada hamısı sökülüb dağılıbdı. Çıxartmalı da bir şey qalmayıbdı. 2 dənə qapı çıxartmışıq oradan, 3 dənə turbo onu da vermişəm. Yoldaşımız dərman yəni ehtiyacı olubdu. O da 70 manat, mən 60-70 manat pul eləyibdi. Yəni ondan başqa sonra bizi bir dəfə qoydular içəri, onu da kağız aldı əlimdən ki, güya ki material, söküntü materialı daşıyıram. Yəni oradan çıxartdığımız elə o 2 qapı olub, 5 dənə də turbo. Başqa oradan heç nə çıxartmamışıq. Hamısı idi orada göz qabağında. Söküb dağıldıblar. Belə lüt vəziyyətində çıxardıblar bizi. Salam, bir özünüzü təqdim edin. Sevda. Xəstəyəm, bugün rüyam iki şey tutulubdur. Təngə nəfəs olan, yeriyə bilmirəm çölə çıxar. Davlayıram, 200-ə qalxır. Dərman olmasa yaşaya bilmirəm. Onu da vaxtı-vaxtında almaq olmur. Qıçalarım tutulur. Gəldilər bizə, deyim, mən xəstə. Dedim, xəstəyəm, deyir, siz aparım dəlixanı yatım. Nəyə dəlixanı yatsınır? Larımı, hamısını hədələdilər deyə hamısını. Dedim, mən də xəstəyəm, deyir, nə olsun? Deyirəm, hökumət torpağıdırsa bizə ev eşi verməlidir, pul verməməlidir, pul zat verməlidir, deyir, yox, bizlik deyil, deyir. Nə bilim, axtı çölə. Xəstəyəm, o da böyrəyimdə də var, malcı eləyə bilmirəm, həkimə gedə bilmirəm tezdir. İmkan yoxdur, belə, nə deyim, nə bilim. Bax, məsələn, bildiyimizə görə yatdığımız yerdə və sistem altında ola-ola gətirib. Hə, sistem köçürdüyüm yerdə çıxartdılar. Bir hələ dedilər, xəstədir, deyir, nə qarım, vaxtıdır ki, çıxmalıdır. Vaxt qoymuşdular. Deyir, qız uşaqlarımı, dedim, niyə töksünü çöllərə, hamısını tökdülər. Kim gedin kvarta, hələ deyir, get qohumun evinə yox. Mənim bacılarım hamısı qaçqındı olurlar. Hərəsinin bir otağı var, hara gedim olun, öz yerim olurlar. Qoymadılar, nə bilim. Böyrəyim də xəstədir. Dedi, fikirdən davliyinə qalxır neçəyə. Evlənməli uşaqlarım var. Başıma bir iş gəlsə, hamısı qızlar qalacaq çöllərdə. Qız uşaqlardır. Nə deyim? 30 il oldu zəhmət çəkmişəm. Fəhlələrin yeməyini mən pişmişəm. Qaçqınlar olub mən baxmışam. Belə. 30 il yaşadığımız evi əlimizdən aldılar. İndi buradan kimlərə səslənmək istəyirsiniz? Prezidentimizə, onun xanımına. Nə bilim, nə idi səhv deyirsəm, həycanlıyam. Davlayınam, o söz düz deyə bilmirəm. Prezidentimizdən yoldaşına, Mehriban Əliyevə müraciət edir, bizə kömək eləsin bu uşaqlara. Balaca qızım o məktubda yazdı, nəsə qeyf çıxmadı Mehriban xanıma. Nə bilim, balaca qızımı qoymadılar, oxudura bilmədim. Hasar elədilər, məktəbə getmədi, uşaq qaldı belə. Oxumuyub o uşaq. Telekanala müraciət eləmiş ki, hamısının da bax orada kütansiyaları var. Xəzər TV-dir, Az TV-dir, İctimai TV-dir, Lider-dir, ATV-dir, hamısına müraciət eləmiş ki, heç biri gəlməyiblər çəkilişə. Ki, Azərsin Holdingin adını eşidən kimi bax eləncəni hamısı çəkiliblər. Bugünkü gündə məhkəməsidir, televiziyasıdır, hamısı onları qulluq edir. Hamısı. Mən deyərəm ki, nə bilim, hələ haqqı düzü mən bir dənə prezidentimizdə görürəm ki, bugünkü gündə şükürlər olsun ki, prezidentimiz var. Yəni ki, bugünkü gündə kimin ki beləncinə, Allah heç bir beləncinə sıxıntıya, heç kəs çəkməsin, heç düşmanımı da çəkməsin. Yəni, kimə müraciət eləmişik, heç kəs gəlməyibdir. Sizin televiziyaya, rəhbərliyinizə minnətdarımızı bildirir ki, yəni ki, bugünkü gündə nə bilim, belə bir ağır sıxıntıda gəlib bizi çəkirsiniz. Yenə də inanımız yox idi, ancaq şükürlər olsun Allahıma ki, yəni bugünkü gündə gəldiniz, belə bir ağır vəziyyətdə olmağımızı çəkdiniz.